Çox uşaq yaxşıdır şükür Allah'a. Yəni indiki vaxta qədər yorğunluq hiss eləmirdim, amma indi özü yorğunluğu artıq indi hiss eləyirəm. Çox uşaqlı ana Tünzalə İskəndərova indi ən çox ailənin yaş yarımlıq son beşiyi, İncinin dalınca qaçır. O birilər də balacadır, ancaq İncidən böyükdülər. Elə müsahibə vaxtı ən balacalar ananın ətəyini çəkir. Gedin oynayın, siz yerlənəcəkdə yerlərin, biz gəlirik, ged. Allah'a minnətdarıqla, şükürlə ki, şükür Allah'a ki, Allah bizi yəni gecədən səhəri sağ salamat çıxardıb, qoruyub. Allah'a minnətdaram. Şükür Allah'a dururuq, uşaqları məktəbə gedənlər yola salırıq, orta məktəbə gedənlər altısı gedir məktəbə, işə gedən qızım işə gedir. Ən çox iş evdədir. Ana çörək pişirəndə də balacalar onu tək buraxmır. Bərdənin Cəyərli kəndində yaşayan İskəndərovlar Azərbaycanda ən çox uşağı olan ailədir. Ailənin 17 uşağı var. Böyüklərdən ikisi ailə qurub, hərbi xidmətdə olanı, 44 günlük müharibədə könüllü iştirak edəni, tələbə olanı da var. 11 uşaq 18 yaşına çatmayanlardır. Böyüm Yunisin 25 yaşı var. Son 5-i 2021 dekabr ayı. Ana 2014-cü ildən 11-ci uşaq doğulandan sonra 6 və daha çox uşaq dünyaya gətirən analara verilən müavinəti almağa başlayıb. Bu ilin yanvarına qədər 17 il ünvanlı sosial yardım alıblar. Böyük qızım Bakı Dövlət Texniki Universitetdə oxuyur. Biz də elə yəni ailə vəziyyətimizə görə fikirləşdik ki, yəni bu gedib əyani oxumaq üçün Bakıda kirə tutmalıyıq. Ondan sonra belə yəni evdən kənarda qalanda özünüz bilirsiniz də, yəni çətindir. Ona görə razılaşdıq ki, qiyabi oxuyarsan, həm də işləyərsən. Bu da elə oldu ki, sosialımızın tam yanvarda uca bitdi də sosialımızın vaxtı. Biz sosial düzəltdirməli idik. Bu qızıma görə çox problem oldu ki, ona iş yeri olmalıdır. Elə biz özümüz də istəyirdik ki, qızımızın iş yeri olsun. Həm qiyabı oxusun, həm də işləsin, təcrübə toplasın özü üçün. Amma iş yeri tapılmırdı. İndi Bərdədə sağ olsunlar, bu məşğulluqdan kömək elədilər. Yəni, bizə iş yeri qızıma tapıb verdilər. Bizim ailə hələ sosial yardım almır, yanvardan bəri. Ana deyir ki, 17 uşaqlı olsalar da ailəyə müavinətdən başqa hansısa güzəştlər olunmayıb. Belə müraciət eləmişəm, Mehriban xanım priyomuna getmişəm, amma o qəbuluna. Bura icra hakimiyyətinə göndəriblər xəbər. O da deyib ki, mən sizə maşını hardan alım, verim. Səhv eləmirəmsə, 6-cı uşağımda yadımdan çıxıb deyə, məktub yazmışam ev üçün ki, mənə evdə istəyirəm, onu da verməyiblər. Tünzalə özləri kimi başqa ölkələrdəki çox uşaqlı ailələrin yaşayışını izlədiyini, aralarında çox böyük fərqlər olduğunu deyir. Özümə aid olan ailələri çox axtarıram mən internetdə. Amerikada 18 uşaqlı, 18 uşaqlı tapmışdım. Onların o evinin böyüklüyü, paltar yuyanların 2-2 olmağı, kunasının böyüklüyü, nə bilim, onun hamısını izləyirdim. Böyüklər dərsdə balacalar söz aləmlərindədirlər. Bir vaxt var idi ki, bu tövlədə heyvanlar var idi. Ata Talih İskəndərov deyir ki, ailə üçün vacib olan bir neçə mal qarası olub. Ancaq torpaqları, otları olmadığından məcbur olub satıblar. O vaxt heyvanlarım var idi. Kənd Təsərrüfat Nazirliyi ilə görüşdüm Ağdaşda. Mən dedim ki, bizə mümkündürsə kiçik bir torpaq sahəsi, 1 hektar deyək ki, verilsin ki, dövlət tərəfindən. Mən bilim ki, yəni mənim torpağım var, mən heyvanlarımı saxlayayım. O dedi ki, bizim torpağımız yoxdur. Mən güldüm, dedim ki, Kənd Təsərrüfat Nazirinin heç olmasa bələdiyyə torpağı da yoxdur, balansında. Deyir, xeyr, yoxdur. Yəni, onlar bizə vermədilər, biz heyvanların hamısını satdıq. Sağlam Cəmiyyət Hərəkatının rəhbəri, sosioloq Elçin Bayramlı deyir ki, ildən ilə Azərbaycanda doğulan uşaqların sayı azalır. Ona görə hökumət də çox uşaqlı ailələrə yetərincə dəstək verməlidir. 17 uşaqlı bir ailə nəinki Azərbaycanda, dünyada da nadir rast gəlinən bir haldır. Ona görə də bu kimi ailələrə xüsusi dövlət qayğısı lazımdır mütləq şəkildə. Burada deməli bəzi ölkələrin təcrübəsinə baxanda biz görürük ki, həmin ailələri sosial yardımlar, uşaq pulu və bundan əlavə bu aylıq yaşamaq üçündür. Bundan əlavə onları müvafiq evlə təmin edirlər. Yəni adam başına kvadrat hesabı götürülür norma. O qədər evlə təmin edirlər, mikroavtobus verirlər və torpaq sahəsi verirlər ki, əlavə məşğulluq olsun. Bizdə də bunu etmək lazımdır. Bəs dövlət bu cür çox uşaqlı ailələrə hansı dəstəyi verir? Bu sualı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə ünvanladıq. Komitənin Ailə Məsələləri Şöbəsinin baş məsləhətçisi Rafiq Mahmudov deyir ki, ailə haqda məlumatlıdırlar. Qeyd etdiyiniz bu ailə ilə bağlı biz onlarla daim olaraq münasibətdə olmuşuq. Onların narahat edən problemlərin həllində köməkliyi oldu. Mən bildiyimə görə bugünkü gündə bir neçə ailə özləri yetkinlik yaşını çatıb və daim
tam olaraq sərbəst bir insandırlar, amil fəaliyyəti ilə məşğul olurlar və müvafiq təşkilatlar tərəfindən, müvafiq qurumlar tərəfindən, dövlət tərəfindən təyin olunan maddi yardımlarda, o cümlədə sosial yardıma həmin ailələrə şamil olunub. Rafiq Mahmudov deyir ki, ailə problemləri ilə bağlı komitəyə müraciət etsə, qurum da onları diqqətdə saxlayar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondundan isə Azadlıq Radiosuna deyiblər ki, ailənin yaşadığı ünvanda maddi məişət müayinəsi aparılıb. Martın 1-dən ailəyə 1782 manat 77 qəpik məbləğində ünvanlı sosial yardım təyin edilib. Vətəndaş mayın 15-dən sonra Kapital Bankın istənilən filialına yaxınlaşaraq şəxsiyyət vəsiqəsini təqdim etməklə kartını ala bilər. Bundan başqa Tali İskəndərovun həyat yoldaşı Tünzalə İskəndərovaya 2014-cü ildən 5-dən çox uşağı olan qadınlara təyin edilən müavinət ödənilir. Hazırda Tünzalə İskəndərovaya 11 uşağa görə hər uşağa 105 manat olmaqla 1155 manat aylıq müavinət ödənilir. Tali İskəndərov isə 2019-cu ilin aprelin 1-dən 80 manat məbləğində müharibə veteranlarına təyin olunan prezident təqaüdü alır. Beləliklə, dövlət tərəfindən ailəyə 3017 manat 77 qəpik məbləğində aylıq sosial müavinət ödənilir. Sosioloq Elçin Bayramlı deyir ki, sosial müavinətlərin məbləği çoxuşaqlı ailələrin qayğılarının az hissəsinə yardım edə bilir. Əsas belə ailələrin özünə məşğulluq proqramlarına cəlb olunmasıdır. Dövlət yardım eləyir 6 və daha çox uşaqlı ailələrə. Bu yaxınlara kimi bu 70 manat idi, indi 105 manat olub artımdan sonra. Amma bu adekvat deyil, çünki yaşayış minimumu 250 manat civarındadır. Bu 2,5 dəfə azdır. Yəni 100 manat ödəmir. Bir insanın minimum yaşaması üçün 250 manat lazımdırsa, dövlətin verdiyi bu vəsait onların ən minimum xərclərinin yarısını belə ödəmir. Bu halda dövlət özünü məşğulluq proqramı çərçivəsində onlara bir neçə hektar torpaq sahəsi ayıra bilər, müvafiq avadanlıqlar ayıra bilər. Bu ailə özünü inkişaf elətdirə bilər, biznes qura bilər və böyüdər biznesi gələcəkdə ailə təsərrüfatına, ailə şirkətinə çevrilə bilər. Azərbaycanda yeganə olan 17 uşaqlı ailənin isə nə torpağı, nə malqarası var. Dövlətin ayırdığı ünvanlı sosial yardımı isə maydan ala biləcək.